Başım üstüne geldi. Nerede illerde olur burada mı? Bak bu arabaya boş yıkılan şey nefler diyor ama kaldım elinde. Gel. Öyle de var değil mi? Geriye yürütürler. Ördek, bu ne yukarıda? Yukarıda şeker. Yıllardan mı? Bak, o şeker mi? Teç atma ama. Ofisler de gelsin atma. Teçi buraya mı? Öyle bu iyi öyle. Oraya? Kapıyor kabağına. İyi yok, gel. Sezon süftesi. Allah teşekkür ederim. Gırgır oradayım. Burada tam rengi özüne geldi. Bakın ona. Buna bak nerede? Klasik nokta. Aşağı yüzey ağırlık. Paz olmazı. Demek ki mövsümün süftesi. Sürlükle gəri. Cüllütlerimiz. Böyük ox cüllütü. Saydaq cüllüt. Biz dindi. 4 tane müxtəlif. Cüllüt ovunun da öz gözəlliyi var. Cüllütlə də gərək olur. Yəni payızda ən çox İtkilənlərdən gələf olur. Gəl, gəl, çatdı, çatdı. Çıroq, çıroq. Düşdü yoxsa, gördün mü? Şey, o kranşın etkinlə onunla. Halaldı. Çırok, çırok. Bizim şey çırok. Gərəf və cüllü tovu. Gözəllik. Allah bərək edir. Bir şey var. Onu bırakalım.
Çalayı dağ cüllür. Valla bu kuş. La cüllütlərə ördək maşətəmiz. Maşallah. Deməli 8 ördəyə vura bilərlər, adamı 4 çıroq, 6, deməli 12, 12 cürlü 8 ördəy. Ördəy də yəni gərəf olur bu vaxtı. Fırınaz atarım. Gəlir o bir dənə. Satır. Lazım olana. Eyvallah. Deməli, böyük ox cüllütü, balışı veretindir. Onun da profilini qoymuş bu ara. Əziz dostlar. Bir yandım. Başın üstünə. Gözəl. Gözəl açılışı. Payız olur. Küləyə başladı. Eşk olsun. Dörd dəyə cüllüt növün vurmaq olmaz, ola bilir. Bizə o vurmaq olmaz, mənim vurmuruq. Bəli, bir keçdi burdan. Alq, quyruq çöşük burun. Göydə tanıyırıq biz o. Bəli. Dörd dəyə çox var. Dörd dəyə vuruq. Vura bilər o, yəni dördünü. Adama 4 vurub, 4 çıroq, 6 cüllütdür də, hə? Hələ çatmamışıq hələ. Yox. Cüllütdə də çatmışıq, bir dənə qalıb səxərəm. Çıroqlarda da ki, çatmamışıq. 4-də. Hava qaralır, çıxır o. Yox, lazımdır, vurmuş o da, Allah bərəkət versin. Gedə çavab edək inşallah. Va
bu da quşlarımız. Gərəflər. Cüllütlər. 12 cüllüt, 5 gərəf. Yəni 3 dənə gərəf vura bilərdi. Allah bərəkət versin. Bura çox gözəl cüllütlər. Balaca ovçumuz var. Охотник. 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 Ямал. Ой, яга бак, яга. Гөзел. Гөзел. Эла. Ой, смотри, ой, ой. Я сейчас уже хочу. Так что давай. Не, вон она. Эла. Вот цапки год. Мы видео. Да. Cümlütlər, gərəflər. İşte otdu ya, bəh, bəh. Aslında o mahalle mühkem de için hemen mahalle. Ama böyle o adam nereden sigil çekecek. Oldu güzel. Dərimizə alıb, bəh, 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 bəh. Çox gözəl dadı var. Bu da hər ofçə bilmir də. Çox ofçə ilə qaçırıb, böyük quş vurmağa. İri. Bir köpülü dadı olmur. Amma dadı olmur olar. Ulduzlar da yönetsin de şeyde. Gördün mü herhalde bunu yakalandı? Burada 5 de göz yok. Tez Gözəllik və əli. Gözəllik. Aradan imam. Bu şəkilini çək belə. Nə atarsan, yaxşı. Payız mövsümün gözəlliyi başqadır. Yolğunun yəni qurumuş odunlar.
Şurada belə yalanıb. Reis bax. Əlbəttə ki, qurumamış yalanıb. Cüllü tovrunda başqa gözəlliyi var. Həm gözəlliyi, həm özəlliyi. Başlayalım. Bastırmadan. Sıfalı oxşar, ne burada? Onun yiyinə adam doyur da, nə da? Cümdür. Pişirib tardır o zaman. Amma pişəndə ördəkdən vitlisi olmadı. Qəşəyə var, cümdür. Hamısı gözəl yağın içində. Tabi, doğru. Bak. Çöl şeraiti bu. Zaman bu kola, pepsi. Zaman lazım. Gel lan. Şişi geldi bu, şişi. Ne oldu öyle bir de? Ne oldu? Doğru. Artık bu değil, doğramışım. Ne yapalım? Apar, koyuyoruz. Şöyle bir yaktan kartı.